Mən özüm gəlirəm Bakı şəhərinə. Ya məni həbs edirsiniz, ya mən özümü yandırıram. Amma mənim uşağım əməliyyat olunmalıdır. Samux rayon sakini Vəliyev Ceyhun 5 ildir ki, imkanı olmadığına görə övladının çanaq əməliyyatı üçün dövlətdən yardım istəyir. Sonuncu dəfə ölkə rəhbərliyi bununla bağlı adiyyata tapşırığı versə də, əməliyyatı tapşırılan həkim nədənsə əməliyyatdan yayınır. Müraciəti sizə təqdim edirik. Samux rayonu Stansalabaşlı qəsəbəsi sakini Vəliyev Ceyhun Ziraddin oğlu 2015-ci ildən devlətə müraciət edirlər. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev, Azərbaycan Respublikasının vitsa prezidenti Mehriban xanım Əliyeva, 2015-dən sizə müraciət edirəm, telegrama vururam, məktub vururam, prezident aparatında olmuşam, bütün hər yerdə olmuşam. Yalan gelsə deyənmərəm, sizin tapşırığınıza görə tapşırıq verilir sosial sığortaya, tapşırıq verilir Heydər Əliyev fonduna, tapşırıq verilir Respublika İnstitut Traumatologiya. Heç bir yerdən köməklik olmur. Mənim 2014-cü il Vəliyeva Nəzrin Ceyhun qızı hər iki but çanaqlığından əziyyət çəkir. Hər iki but çanaqlığı əməliyyat olunmalıdır. Günü bu günə kimi müraciət edirəm. Günü bu günə kimi telegrama vururam. Samux rayon Stansalabaşlı qəsəbəsinin, Samux rayonunun deputatı Nizami müəllim öhdəliyinə götürdü ki, sənin uşağını mən əməliyyat eləyəcəm. Amma günü bu günə kimi heç bir köməklik yoxdur. Mənə söz verdilər ki, İnstitut Traumatologiyanın həkimi Elşən Məhərrəmov dedi, müharibə devrində yaşayırıq. Hal-hazırda mənim balnisam yararlardır. Mən heç bir köməkli yeriyə bilmirəm. Amma sənə söz verirəm ki, sənin uşağını müharibə dayanan kimi, müharibə qutaran kimi sənin uşağını əməliyyat edəcəm. Bugünkü gündə Elşən Məhərrəmovla zəng eləyirəm. Zəngin qarşısında mənə deyir ki, pandemiyada yaşayırıq. Yəni ki, koronavirusa qarşı devlət icazə vermir. Kimisə əməliyyat eləyə, kimisə müayinədən keçirək. Hörmətli İlham Əliyev, hörmətli vitsa prezidenti, sizdən artıq dərəcədə xahiş edirəm. Mən bu günləri, bu cücü gündə ata olaraq sizə müraciətim odur ki, 2015-dən yazdığım telegramalar, yazdığım məktublar, yazdığım müraciətlər sizdən xahişim, sizə yalvaralaq. Yəni deyirəm ki, mənim uşağım əziyyət çəkir. Bugünkü günü İnstitut Traumatologiyanın həkimi Elşən Məhərrəmov deyir ki, devlət icazə vermir sənin uşağını əməliyyat eləməyə. Devlət olaraq sizə müraciət edirəm, devlət olaraq sizdən xahiş edirəm. Nəyə görə Cənab İlham Əliyev, hörmətli vitsa prezidenti Mehriban Əliyeva, nəyə görə mənim uşağıma əməliyyata siz icazə vermişsiniz? Mən ucu artıq bezdim, mən ucu artıq dirəndim, mən daha sizə müraciətdən bezmişəm, telegrama, məktub, ismarış, mən özüm gəlirəm Bakı şəhərinə, ya məni həbs edirsiniz, ya mən özümü yandırıram, amma mənim uşağım əməliyyat olunmalıdır.